Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda çox mərtəbəli yaşayış binası yanır. Bu barədə Sfera, Azra Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Bildirilib ki, Nazirliyinin E112-yə qaynar telefon xəttinə Bakı şəhəri, Yasamal rayonu, Əsəd Əhmədov küçəsində çox mərtəbəli yaşayış binasında yanğın olması barədə ilkin məlumat daxil olub. Məlumatla əlaqədar Nazirliyin müvafiq xilasetmə qüvvələri çağırış üzrə cəlb olunublar. Hazırda yanğın söndürmə və digər təxirə salınmaz işlər həyata keçirilir. Əlavə məlumat veriləcək.